Təşkilatın hesabatına əsasən morda dayanan etibarən təxminən 645 min Rohingya qaçqını öz evlərini tərk edərək Bangladeşin Cox's Bazar şəhərində məskunlaşıb. Hesabatda deyilir ki, yeni gələnlərin sayı azalsa da, bu Myanmarın şimalında yerləşən Rakhine vilayətindəki vəziyyətin yaxşılaşdığının göstəricisi deyil. İki həftə öncə Myanmar və Bangladeş Rohingya qaçqınlarının könüllü geri qayıdışı haqqında razılaşma imzalayıblar. Razılaşmada iştirak etməyən BMT-nin qaçqınlar agentliyi deyir ki, onlar Rohingyalıların azad, əmniyyətli, könüllü və layaqətli geri dönmələrini təşkil etməyə hazırdılar. Lakin qaçqınların geri dönüşü haqqında danışmaq hələ tezdir. Təşkilatın sözçüsü Adrian Edwards deyir ki, vəziyyət hələ buna imkan vermir. Edwards əlavə edib ki, sülh və sabitlik bərqərar olmalı, insani təşkilatların əraziyə daxil olmasına şərait yaradılmalı və insanların köçməsinə səbəb olan problemin kökü müəyyən edilməlidir.